Ermənistan şərtlərə əməl etsə, Azərbaycan və Türkiyə sərhədləri açıq münasibətləri normallaşdıra bilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Nikol Paşinyan Ermənistanın baş naziri seçildikdən və hökuməti qurduqdan sonra pozitiv mesajlar verdi. Prezident Rəcəb Tayyip Erdoğan da ona müsbət qarşılıq verdi. Bu fikirləri Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu reportun ABŞ bürosunun eksklüziv müsahibəsində Türkiyə ilə Ermənistan arasında yaxın vaxtlarda danışıqların başlanılması gözlənilirmi? Sualını cavablandırarkən deyib, ancaq biz bundan sonra atılacaq addımlar mövzusunda Azərbaycanla bərabər hərəkət edirik. Bizim arzumuz münasibətlərin normallaşmasıdır. Əlbəttə ki, Ermənistanın da bu mövzuda addım atması lazımdır. Azərbaycanın Ermənistana bir sülh müqaviləsi təklifi oldu. Hesab edirəm ki, bununla bağlı da müzakirələrinin başlanması faydalı olardı. Aydındır ki, biz bu mövzuda Azərbaycanla koordinasiyalı şəkildə addımlar atacağıq və şərtlərə əməl olunarsa, həm Azərbaycan, həm də Türkiyə sərhədləri açıq münasibətləri normallaşdıra bilər. Ancaq Ermənistanın bu mövzuda sadəcə sözdə deyil, nəticə verən və görünən addımları atması lazımdır. Türkiyə Xarici İşlər Nazirliyi başçısı vurğulayır.